Hər vaxtınız xeyir. Şuşa şəhərində kütləvi məzarlıqların aşkar edildiyi Şuşa həbsxanasından biz sizə xəbər veririk. 50-yə yaxın itkin ailəsinin üzvləri hazırda ərazidədirlər. Onlar öz ailə üzvlərini, itkin düşmüş ailə üzvlərinin xatirəsini yad etmək üçün ərazidədirlər. Əllərində müxtəlif qərənfillər, digər əllərində Azərbaycanın bayrağı ilə ərazidədirlər. İndi mən istəyirəm ailələrdən birinə yaxınlaşım və onların hazır ki təəssüratlarını öyrənim. Salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir. Sizə ilk səfər bizdir, Şadın Azad olandan sonra? Bəli, bəli, birinci səfər gəlirəm. Mən Nazlı Həsənqulyeva. Daşaltı faciəsində itkin düşmüş, indi Həsənqulyevin bacısıyam. Yəni, biz üçümüz də daşaltı içinlərə bacılar və anasıdır. Bugün birinci dəfədir, buranı ziyarət edirik. Mən bilmirəm, mən özümü çox pis eləyirəm. Özümü çox pis eləyirəm. Bugün mən tək mənim qardaşım yox. Nə qədər burada qardaşlar, oğullar getdi. Hamısı yəni el, vətən yolunda getdilər. Bilmirəm. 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 Saadətini bəlkə anadan müsabə götürəsindir. Bəli, onlar üçün hazırda danışmaq müəyyən mənada çətindir. Çünki 30 ildən artıq müddətdən sonra ilk dəfə artıq onlar Şuşaya səfər eləyibdilər. Öz ailə üzvlərindən ilk dəfə məlumat ala biləcəklər burada. Bir neçə həftə öncə kütləvi məzarlıq aşkar edilərkən burada soydaşlarımızdan qalan qalıqlardan götürülən DNT analizi vasitəsilə, həmçinin ailələrdən götürülən DNT analizi vasitəsilə onlar arasında uyğunlaşdırma prosesi aparılır və yaxın müddətdə nəticələr bilinəndən sonra artıq ailələr öz itkin düşmüş ailə üzvləri barədə daha ətraflı məlumatı əldə edə biləcəklər. Biz Səstəvi Xəbər Komandası olaraq ərazidən canlı bağlantılarımıza davam edəcəyik və axşam 20:00 buraxılışımızda Şuşa həbsxanasından daha geniş, detallı informasiyalar çatdırmaq üçün reportajımız olacaq. Bizdən hələlik çatdıracaqlarımız bu qədər. Odur ki, söz sizdədir. Buyurun.